Yanvarın 4-də Tokyo balıq hərracında Aomori prefekturası sahillərində tutulmuş 222 kg ağırlığında mavi tuna balığı görünməmiş qiymətə satılıb. Nəhəng ölçüləri ilə diqqəti cəlb edən balıq 1 milyon 75 min dollara alınıb. Bu satış öz dəyərinə görə diqqəti cəlb edib. Ötən il həmin bazarda bu balıqdan 10 kg ağır olan başqa bir tuna balığı 736 min dollara satılmışdı. İlin ilk ən böyük mavi tunanın süfrəyə verilməsi Tokyo restoranlarının elitası üçün müəyyən əyləncə hesab edilir. Çox vaxt belə mərasimlərdə əcnəbilər də məmnuniyyətlə iştirak edirlər. Mavi tuna balığının əsas istehlakçılarından sayılan Yaponiyada hər il artan tələbatın etibarlı təminatı müəyyən çətinliklərlə qarşılaşır. Həmin balığın ovuna beynəlxalq kvotada ilbəil azalır. Bunun müqabilində isə Asiyanın digər dövlətlərində, xüsusən Çində, tuna balığına tələbat durmadan artır.